Azərbaycan Respublikasının diasporla iş üzrə Dövlət Komitəsinin və Yaşat Fondunun təşəbbüsü Azərbaycan diasporuna dəstək fondunun maliyyə dəstəyi və təşkilatçılığı ilə Yaşat maratonu təşkil ediləcək. Maratonun məqsədi qazilərimizə və şəhidlərimizin ailələrinə dəstək məqsədi ilə dünyanın müxtəlif ölkələrində yaşayan həmvətənlərimizi bir araya gətirərək Yaşat Fonduna iyanətməyə çağırışdır. Məlumat üçün bildirim ki, Yaşat maratonunun əsas məqsədlərindən biri ondan ibarətdir ki, biz bilirsiz ki Ölkə xaricinə yaşayan kifayət qədər bizim həm vətəndaşlarımız və soydaşlarımız var. Biz həmin şəxsləri diaspor nümayəndələrimizi, ölkə xaricinə yaşayan bizim soydaşlarımızı dəmir yumruq kimi sıx birləşməyə çağırırıq və qələbəni bizə yaşadanları birlikdə yaşadaq şüarı altında birləşib və həmin şəxslərə dəstək olmağa çağırırıq və bilirsiniz ki, Azərbaycan xalqı yardımsevər və xeyirxah xalqdır və biz ümid edirik ki, sabahkı gün ərzində də və ondan sonrakı müddət ərzində, hətta Yaşat maratonu yekunlaşdıqdan sonra belə, bizim ölkə daxilində və ölkə xaricinə yaşayan həm vətəndaşlarımız, soydaşlarımız bu fonda öz dəstəklərini öz yanələri edəcək ki, həmin e, Yaşat fondunun vasitəsilə bizim şəhidlərimizin ailə üzvlərinə və muqazizlərimizə dəstək olsunlar. Video yayım formatında təşkil ediləcək maraton mayın 25-də saat 21.00-dan etibarən Azərbaycan televiziyasında canlı olaraq nümayiş etdiriləcək. Maratonun start verildiyi gündən 29 apreldən etibarən biz çalışdıq ki, daha çox xalqımızı və daha çox da xaricdə yaşayan soydaşlarımızı məlumatlandıraq. Bu baxımdan da biz həm xaricdə yaşayan, eyni zamanda ölkəmizdə yaşayan tanınmış insanlar vasitəsilə e, maratonun e, fəaliyyətinə, maratonun gedişatına dəstək e, rolliklə hazırlandı. Sabahki proses əsas ondan ibarət idi ki, 3 saatlıq proqramda e, qazi, e, şəhid ailələrimizin nümayəndələrinin iştiraki nəzərdə tutulur. Tanınmış insanların bir daha e, e, mədəniyyət incəsənət xadimlərinin, alimlərin Ə, xalqımıza, soydaşlarımıza müraciətləri nəzərdə tutulur. Xaricdə yaşayan soydaşlarımızın canlı bağlantıları ə, olacaq efirə ə, və onların da çağırışları ə, nəzərdə tutulur. Əkrəm Abdullayev bildirdi ki, marafonda, həmçinin diasporla iş üzrə dövlət komitəsi və Yaşat fondu tərəfindən qısa müddətdə görülən işlər barədə də hesabat təqdim olunacaq.